Saatlı rayonun Azadkan kəndində fəaliyyət göstərən fermer, bacarıqlı fermer iş adamı Ramiz Kərimovun əkin sahəsindən sizə müəyyən burada görüntülər öz televiziya vasitəmizlə sizə görüntülər çatdıracaq, amma əsas məsələ mahiyyətcə bax belədir. Hal-hazırda biz bulunduğumuz yer vaxtı ilə əkin bövrəsindən kənar qış otlaq sahəsi sayılan bir torpaq ərazisindən sayılmışıq. Bax, bu durduğumuz yerdə görürsünüz, torpağın keyfiyyəti zəifdir, şoranlıq mövcuddur, torpaqda quzulumun miqdarı çoxdur. Bax, belə bir şəraitdə Ramiz Kərimovun hal-hazırda qarşıya qoyduğu məqsəd yeni üsul tətbiq etməklə əldə etdiyi təsərrüfatın siz orada görüntüsü görəcəksiniz, özünüz şahid olacaqsınız ki, belə bir şəraitdə səviyyədə, daha yüksək səviyyədə hamburqdan məhsulların almaq bir tanizmin indi Ramiz müəllim özündən soruşacaq, o bizə rahat şey yapacaq. İndi hal-hazırda sizə aydın oldu ki, bax beləcənə deməli bitki bitməyən sahənin üzərində dayanmışıq və indi həmin sahənin bir qismindən belə deyək ki, təcrübə məqsədi üçün əkilmiş pambıq sahəsindən də sizə görüntülər verəcək. Gəlin, Ramiz. Gəlin, burada durar. İndi hal-hazırda isə həmin torpaq əkin sahəsinin digər bir hissəsində Ramiz müəllimin əkdiyi pambıq sahəsindən sizə görüntülər təqdim edirəm. Nəzərinizə çatdırıram ki, Ramiz müəllimin qarşısına qoyduğu məqsəddə pambıqçılıqda az xərclərdən istifadə etmək, daha səmərəli, faydalı iş metodundan istifadə etmək, yəni yeni iş metodu yaratmaqla, yeni elə bir ki, əkin növündən, əkin növünü tətbiq etməklə bax, bu görəcəyiniz sahədə pambıq bax, bu səviyyədə alınıb. Hesab edirəm ki, burada haradasa 35-40 sentiner məhsuldarlıq mən belə düşünürəm. İndi Ramiz müəllimi də sizə təqdim edeyim. Ramiz müəllim Saatlı rayon Azadkənd tam orta məktəbinin riyaziyyat müəllimidir.
Eləcə də təsərrüfatla bağlı çox sahəli sahələrdə onun marağı çoxdur. Bu sahədə yeni metodlar tətbiq etməklə yüksək göstərici əldə edən bir fermerdir. Bu baxımdan indi Ramiz müəllim, bax siz necə etdiniz ki, bax bu qaydada bu yararsız torpaqdan bu təcrübə məqsədi üçün hardasa bu 4-5 hektar sahədən istifadə edirsiniz. Özə görürük ki, heç bir yerdə boşluq yoxdur, sahə doludur və bu necə əldə etmişsiniz, bu hansı metoddan istifadə etmişsiniz, izləyicilərimizə təqdim edin. Çox sağ olun. Mən bu ideyanı keçən il planlaşdırdım ki, ilk dəfə istifadəyə verilən, bugünə qədər əkilməyən sahələrdə necə etmək olar ki, məhsul əldə edək, özdə az xərclə və yüksək məhsuldarlıq alaq ki, burada o görülən işlər öz iqtisadi səmərəsini verə bilsin. Və bunu təcrübə məqsədi üçün belə bir sahəni seçdim və bu barədə mən aidiyyət orqanlara, şəxsən Kənd Təsərrüfatı Nazirliyinə müraciət elədim ki, mənə şərait yaratsınlar, yaradılsın. Mən yeni əkin üsulu göstərəcəm. O əkin üsulunda mahiyyət ondan ibarət olacaq ki, pambığa çəkilən xərclər hektar hesabı minimuma inəcək, məhsuldarlıq isə maksimum alınacaq. Və bunu göstərməyim üçün mənə şərait yaradılsın. Mən də təşəkkürümü bildirirəm Kənd Təsərrüfatı Nazirliyinin əməkdaşlarına. Mənə mənəvi dəstək göstərdilər, dedilər bu işi yerinə yetir, bizə göstər, biz də ondan yəni ruhlanarıq, bəlkə böyük sahələrdə tətbiq eləyərik. Əslində məqsədim də odur ki, bu hələlik kiçik sahədə tətbiq olunur. Amma növbəti ildən eyni bu qayda ilə minlərlə hektar bu işi tətbiq eləmək mümkündür və indi xərcləri də açıqlayacağım, hamı üçün aydın olacaq. Və nəticədə göz qabağındadır. İndi Ramiz müəllim, bir dənə bir izləyicilərimizə çatdırmaq istəyirəm. Bax, bu siz əkdiyiniz bu əkin sahəsi elə bir ki, pambıq qalaşatqasına oxuyur. Hara baxırsan, bitki sayı kifayət qədər elə bir yerirsən ki, çoxdur sayı etibarı ilə. Bu, sizin bu əkin sahəsi ənənəvi üsul təşkil edilir, yoxsa sizin yeni tətbiq etdiyiniz, belə özünüz müəyyənləşdirdiyiniz bir metoddur bu üsul? Yəni, uzun müddətdir ki, bütün əkinlə məşğul olan, pambıqçılığına məşğul olan fermerlər yaxşı bilir ki, bizdə ənənəvi üsul belədir ki, selkalar, pambıq əkən aqregatların köməyi ilə müəyyən proseduralar həyata keçib, becərmə dövründə müəyyən aqrotexniki qaydalar tətbiq edilir və nəhayət ki, məhsul yığılır. Bu prosesləri biz nəzərə alsaq, hektara hər bir bunu əkinçi yaxşı bilir. Bugünkü qiymətlər səviyyəsində minimum 1500 manat, yuxarısı isə 2000 və daha çox hektara vəsait tələb olunur. Bunun kübrəsi, becərmə pulu, kultivasiyası, toxumu və s. dərmanlanması bu göstəricini təsdiq eləyir. Və bu da fermerlərimiz üçün çox çətin görünür. Çünki məhsuldarlıq gərək 20 sentinirdən, o hətta 30 sentinirdən yuxarı olsun ki, onun əlində nəsə bir vəsait qalsın, xərcləri qarşılasın və əlində də müəyyən qədər vəsait marağı qalsın, da marağı olsun. Bəli. Amma təəssüf eləyirəm ki, belə torpaqlarda, xüsusilə belə torpaqlarda, əkən fermerlər çox vaxt məyus olurlar. Ona görə ki, məhsuldarlıq elə olur ki, 5 sentinir, 10 sentinir, səbəb də nədir ha, az olmağının? Bəzi yerlərdə çıxışlar alabəzəyə alınır, topa-topa alınır, boş yerlər çox olur. Boş yerlərin olmasının səbəbi nədir? Səpsuarla aparılır bu proses əsasən şoran torpaqlarda. O, qasnaq problemi olur, qasnaqdan bitki çıxa bilmir. Mən bu dəfələrlə bunu müşahidə eləmişəm. Və nəticədə çəkilən xərclər itibata gedir, zəhmət də itir. Nəticə elə bir vəziyyətdə acınacaqlı olur ki, fermer əkdiyinə peşman olur. Bax, bu vəziyyəti aradan qaldırmaq üçün mən çox düşündüm. Belə bir əkin üsulunu planlaşdırdım. İndi mən bunun izahatını vermək istəyirəm. Bu gördüyünüz sahədə ənənəvi üsulundan heç bir iş görülməyir. Burada may ayının 20-si ərəfəsində kübrə səpənlə, adi kübrə səpənə hektara 100 kiloqram yemək olar ki, toxum deyil, hətta heyvan yemi kimi sayılan bir toxum belə deyilər. Bundan istifadə elədim. Səbəbim də oldu ki, niyə görə bundan istifadə elədim? Çünki riskli idi. Burada duzluluq o qədər çoxdur ki, sürüyə də bilər. Bu heç olmasa az xərc çəkimdə. Hektara 40 manatlıq çiğid işlətmişəm burada. 100 kilo 40 qəpikdən aldım. Və burada gördüyünüz sahə 4 hektar sahədir.
Bu kübrə səpənlə bütün malalanmış sahiyə kübrə səpildi. Heç bir kübrədən istifadə olunmayıb. Yəni torpağın özünün tərkibində nə varsa odur. Nə səpindən əvvəl, nə şumlama vaxtında, nə də ki səpindən sonra becərmənin sonuna qədər. Burada nə kultivasiya işlənməyib, nə heç bir kübrədən istifadə olunmayıb, yemləmədən istifadə olunmayıb. Nə də ki burada elə bir hələ seçim sort seçimi də etmək imkanım olmayıb. Hər şey yəni mənfi baxımdan olmaq şərti ilə bir sınaq qoydum. Təcrübə qoydum bu sahədə. İndi görüntü də göz qabağındadır. Həmin o çiğitlərdən əmələ gələn pambıq, bax, elə pambıq var üstündə 50 qozadı açıb. Elə burada əgər ənənəvi ilə biz metodla əksəydik, bir xətt üzərində çıxışlar alacaqdıq. Bir xətt üzərində, cərgələrdə. Və suvarma zamanı burada qasnaq tutan sahələr var. Suvarma zamanı o qasnağın altından o sahə çıxanmayacaqdı. Yəni bu görünən 4 hektarın ən azı 2 hektar yarımında çıxış alınmayacaqdı. Bunu əvvəlki illərki təcrübələrim deyir. Amma biz burada nə iş gördük? Səpindən sonra barazat çəkənlərin köməyi ilə özümüz kustar üsulunla hazırladığımız bir aqregatla barazalar açmışıq. Çiğitlər avtomatik olaraq barazaların üstünə yığılıb və xaotik vəziyyətdə və burada səpələnmiş bir formada cərgə yox, zolaqda çıxışlar alırdı. Bu ideyada mahiyyət ondan ibarət idi ki, gözlənilirdi ki, pambığın boyu çox yüksək ola bilməz. Yəni, şoran torpaqlarda yaxşı bilir əkinçilərimiz ki, pambıq yüksək boy verə bilmir. Alçaq boy olacaqsa, sayı çox olsa yaxşıdır da. Bax, bu da o sayın çoxluğunu təmin edir və hər bir bitkinin inkişafına şərait yarada bilir. Məsələn, hektara 200 min, 300 min, hətta 400 min bitkinin burada böyüməsi bir-birinə mani olmamaq şərti ilə, cərgədəkindən fərqli olaraq, bir-birinə mani olmamaq şərti ilə özün artıq bir neçə qozanı formalaşdırmağa gücü çatır. Əgər 300 min bitki olsa hektarda, hərəsində bir 6-7 qozu olsa, bu bir hektarda 2 milyon qoza deməkdir. Hər qozanın ağırlığı 4 qram olsa, 80 sentimetr deməkdir. Yəni, bunu mən nəzəri şəkildə deyirəm. Amma ki, indi praktikada şübhəsiz ki, bu özün bu qədər səviyyədə hələlik doğrultmur, ancaq gələcəkdə doğruldacaq. İndi belədir ki, bitki sayında və hər bitkidə 6-7 qoza olsa belə, hansı ki burada 50-60 qoza olan bitkilər də sayca görürük ki, çoxdur. Orta hesabı deyirəm. Bizim məhsuldarlığımız kifayət qədər yüksəkdir burada. Hələlik bu sahə yığılmayıb, yığılandan sonra dəqiq rəsmi məhsuldarlığı qeyd eləyəcəm. Amma izləyicilərimiz üçün, aydın olmaq üçün deyirəm ki, bu sahəyə bugünə qədər səpin gedib, suvarma gedib, kultivasiya getməyib, heç bir dərmanlama işi aparılmayıb, hətta tripsə qarşı tutmuşdu da dərman vurmadım. Məqsəddə onu saxladım ki, görüm bu ayılacaqmı, gördüm ki, bu belə bir vəziyyət yarandı. Nəhayət, yalnız avqust ayının ortalarında bura silikotdan tətbiq etmişik, yarım doza ilə, yəni ondan maksimum yox, yarım doza ilə, bir də sofka dərmanı bir dəfə vurur. Bunların hamısını pul hesablayanda 250 manat pul tutur hər hektarına xərc. Bu inanılmaz bir xərcdir. Yəni pambıq əkən adamlarda mənim bəlkə dediyimə istər-istəməz şübhə yaranacaq ki, 250 manat hektara xərc çəkməklə pambıq becərmək olmaz axı bu günkü qiymətlərlə. Bugünkü tələb olunan o aqrotexniki vasitələrin yerinə yetirilməsi ilə. Hansı ki bu xərc ənənəvi üsuldan olsaydı 1500-2000 manat olacaqdı hektara. Bu bir tərəfdən bizə köməkli elədi. Yəni, mənim bunu risk elədim, əkdim. İndi nəticə çox gözəl alınıb və bu nəticədən mən belə bir ümumi illik qərara gələ bilərəm ki, bir ilk dəfə əkilə bilən sahələrdə, küdrü sahələrində, biz küdrü sahələr deyirik, qış otlaq sahələrində, əgər əkin dövriyyəsinə keçirsə, birinci ilinə heç bir tərəddüd etmədən toxumu səpib suarmaqla və heç bir orada alaq etmə, becərmə işləri aparılmağa ehtiyac olmadan ən azı 30-40-50 sentimetr, indi baxır o reallığa da,
məhsuldarlıq almaq olar ki, bu da böyük iqtisadi səmərə deməkdir və bundan həm dövlətimiz faydalana biləcək gələcəkdə, həm fermerlərimiz faydalana biləcək. Mən də arzum budur ki, mən ideyalarımdan kimlərsə faydalansın, mən də bundan zövq alacağam. Mən elə başa düşürəm ki, siz bu yararsız torpaq sahələrindən məhsuldarlığı ən yararlı torpaq sahəsindən əldə olunan məhsuldarlıqdan da yüksək məhsul əldə etmək imkanı qazanmışsınız. Yəni bu ideya. Tamamilə doğrudur. Məsələn, mən özüm görürəm ki, bax, balaca bir yerdə siz əvvəlcədən ifadə özə belə bildirirsiniz ki, hər kolda 4-5 qoza. Qoza olsa, hansı ki burada 40-50 qoza olan kollar var, orada külli miqdarda. Bir şey də mən burada müşahidə edirəm ki, sahənin elə bir yeri yoxdur ki, elə bir yeri yoxdur ki, o sahədə boş görünən yer olsun. Dəxli yoxdur, duz tərkibi, yəni ki, şoranlığı çox olanla nisbətən yaxşı olanın fərqi burada yox, görünmür. Bəli, bəli. Bak, burada, Nuhal müəllim, burada məqsəd nədir? Torpağın vəziyyətinə uyğun bitki sayını tənzimləməyə imkan verən bir üsuldur. Ona görə mən bunu tənzimlənən zolaq üsulu adlandırıram. Tənzimlənə bildiyinə görə, əgər bitkilər zəif olacaqsa, bitkinin sayını lap 400 minə qədər çatdırmağa mümkündür və hər birində də məhsul olacaq. Bu da yenə də 40-50 sentiner məhsul, bəlkə daha yuxarı məhsuldarlıq deməkdir. Ümumilikdə nəzərə tutursunuz ki, 50 sentiner və ondan da yuxarı məhsul almaq imkanı verir. Tamamilə buna əminəm. İndi bir şeydə məsələni də çatdıram. O dedikləriniz həqiqətən də göz qarşısında. Bir məsələni yəni, də... Bu plaşatka oxşayır, pamuk plaşatkasını oxşayır. Hansı ki... Sahədə bir qarış boş yer yoxdur. Bax, mən də bunu arzulayırdım ki, buna nail olun, bunu da göstərdim. İndi bir məsələ var, bunun yığım məsələsi. Mənə çox suallar verirlər ki, bunun yığımı necə həyata keçiriləcək? Şübhəsiz ki, hələlik bu əl üsulu ilə yığılacaq, bu il üçün. Amma bizim güclü dövlətimiz var, dövlətimizin böyük imkanları var, Kənd Təsərrüfat Nazirliyinin böyük imkanları var. Onlar mənim bu ideyama dəstək olsa, xaricdə elə bir kombayn növləri var ki, mən bunu görmüşəm və ona görə ümidim daha böyük artıq. Belə sahələri biz binlərlə hektar əkə bilərik və həmin kombaynlardan gətirib o eyni taxıl biçən modeldə yığır. Yəni cərgədən asılı olmayaraq, bütöv sahə əgər pambıqla örtülürsə onu rahatlıqla yığır. Elə bir, elə bir texnologiyayla qurulmuş maşınlardır. Bunlar xarici ölkələrdə inkişaf eləmiş, pambıqçılıqla məşğul olan ölkələrdə belə maşınlardan çox istifadə olunur. İndi yəni onu bizə gətirsək, biz qısa müddətdə minlərlə, bəlkə 10 minlərlə hektar sahəyə bu üsulu tətbiq eləməklə buna oxşar. Mən növbəti ilə bunun daha təkmilləşmiş formasını tətbiq eləməyi planlaşdırmışam. Yəni, təkmilləşmiş formada həm münbit torpaqlarda fərqli olacaq, həm də belə torpaqlarda daha yəni, rahat, toxuma daha qənaət eləmək şərti ilə planlaşdırmışam. Əgər mənə şərait yaradırsa, mən onu bax elə bu sahədə göstərəcəm. Daha böyük sahələrdə göstərəcəm ki, pambıqçılıqda belə bir nailiyyət əldə etmək mümkündür və bu heç bir ölkədə bu təcrübə əminəm ki, tətbiq olunmayıb. Bu bizim öz ideyamızın məhsuludur. Başlanğıcı da öz ideyamız olub. Nəzəriyyə də özün doğruldub. Bu qədər mən açıqlama verdim. İndi Ramiz müəllim, ümumiyyətlə bu kənd təsərrüfatı sahəsində bütün sahələrdə siz məşğul olmuşsunuz. İstər bostancılıqda, tərəvəçilikdə, pambıqçılıqda, hamısında da öz məhsulunuzun, ideyalarınızın böyük nəticələrinin mən şahidi olmuşam. Belə deyək ki, hal-hazırda sizin təcrübə baxımından deyirəm. Bax, bu sahədə hər hektardan təxminən nə gözləyirsən? Rəqəmləri deməyə, mən hər can rəqəmləri açıqlayıramsa, çoxları şübhə yanaşır deyirlər. Burada 40 sentiner elə biləm ki, olar mən hesabım. Bu görünən sahədə 40-dan da yuxarı. Bəlkə də. Yox, mən də öz təcrübəm belə, var. Belə də indi yığılandan sonra, yığıldıqdan sonra mənim də marağım var. Məsələ burasındadır ki, bu sahənin bir qarışı. Hə, ona görə bilmirəm. Bütün sahələrdə. Amma mən öz təcrübəmlə, özümün düşündüklərim, burada olan reallıqlarım şahidiyəm. Allah qorusun. Və hesab edirəm ki, siz hələ buna ehtiyatla dediniz, 40 sentineri. Bəli. Ondan 50-60 sentiner göstərici burada özü göstərir. Bir məsələni də qeyd edeyim. Bu, vaxtsız əkilmiş əkindir. May ayının 20-sindən sonra əkilib bu sahə. Özə imkansızlıq vəziyyətinə görə suarmağım üçün şərait çətinlik törətdi. Sahəmin bir hissəsi boş qalıb.
O da su çıxarda bilmədim. Yəni maddi cəhətdən imkanım olmadı ki, ora su çıxardım. Yəni o məsul itki verdi. Su çıxardı. Bir fermer kimi sizi tanıyırıq, onun ideyaları həmişə özün doğruldu. Bəli, burada da biz şahidiyik ki, hesab edirəm ki, indi əlaqədar təşkilatlar yaxşı olar ki, bax bizim bu çəkilişi biz ictimailəşdirəndən sonra, veriliş kimi təqdim edəndən sonra görüb bilənlər, onlar dərhal maraqlanmalıdır və hələ bu pambıq yığılmamış, gəlib burada baxış keçirməlidir. Onların da marağına səbəb olmalıdır. Çünki bizim ümumilikdə məqsədimiz Cənab Prezidentimizin qeyri-neft sektorunun inkişafında, xüsusilə pambıqçılığın inkişafında çox böyük diqqət və qayğı nəzərdə tutub, yəni o istiqamətə öz fəaliyyət göstərir, tapşırıq və göstərişlərin, tövsiyələrin verir və eyni zamanda Cənab Prezidentimizin məqsədində pambıqçılığa diqqəti o mənada çox artırmaq fikrindədir ki, burada kütləvi işsizliyin aradan qaldırılmasına, iş yerlərinin yaradılmasına, çox böyük zəmin yarada bilən təsərrüfat növüdür pambıqçılıq. Ona görə də mən hesab edirəm ki, sizin pambıqçılıq istiqamətində əldə etdiyiniz bu göstəricilər, nailiyyətlər, yeni üsulun tətbiqi və həmin yeni üsuldan əldə olunan böyük nəticələr bizim həm dövlətimiz üçün əhəmiyyətlidir, həm fermerlərimiz üçün əhəmiyyətlidir, həm də ki, bizim hər bir fermerin iqtisadi cəhətdən onun daha faydalanmasına, daha da çox təsərrüfata marağın yarada bilən bir hal kimi mən bunu dəyərləndirdim. Çox sağ olun, gözəl bir şərait yaradınız, bu da təcrübədir. Siz də sağ olun, hər şey göz qabağında.